8. sinifdən 4. ünitə People and Nature, İnsanlar və Təbiət. Burada gəldik mətnə. Acupuncture is based on the idea that energy flows through the human body along 12 lines. İğnələmə proseduru belə bir şey əsaslanır ki, insanın bədənindəki enerji 13 xəttdən keçir. This 13 dedim mən, 12. These lines end up at organs in the body and illness is the result of a blockage of the energy flow to these organs. Bu xətlər, insan bədənindən keçən bu xətlər hansısa, hər biri hansısa orqanda dayanır. Və hansısa bir xəstəlik əmələ gəlirsə, yəni bu o deməkdir ki, o orqana gedən xət blok olunubdur. Yəni, keçiriciliyi dayanıbdır. To remove the blockage, an acupuncturist puts needles into the body at points along the lines. Bu blokadanı, yəni tıxanmanı aradan qaldırmaq üçün acupuncturu, yəni iğnələmə prosedurunu aparan insan iğnələri həmin o xətlər üzərindəki nöqtələrdə qoyur. Yəni xətlər hardan keçirsə o nöqtələrin üzərində insan bədəninə qoyur iğnələri. This raises the level of energy and the patient becomes healthy again. Bu, bunun sayəsində nə qalxır deyir? Enerjinin səviyyəsi qalxır və pasiyent yenidən özünü sağlam hiss edir. Traditional Chinese medicine has been practiced for around 3,000 years in the Far East, but is relatively recent in the West. And acupuncture only really became well-known in the West in the 1970s as people began to travel more frequently between the two areas of the world. Həmin o iğnələmədən söhbət gedir ki, bu ənənəvi Çin təbabəti uzaq şərqdə 3 ildən çoxdur ki, edilir. Amma onunla müqayisədə relatively, onunla müqayisədə, onunla nisbətdə qərbdə daha gənc bir deməli medisin növüdür də və iğnələmə proseduru qərbdə hələ 70-ci illərdə əmələ gəldi. Və insanlar dünyada, yəni şərqdən qərbə, qərbdən şərqə səyahət etdikcə, bu iki two areas of the world, bu dünyanın iki tərəfinə gedib gəldikcə yayılmağa başladı bu prosedur. In the Far East, acupuncture is used to treat a wide range of health problems. Uzaq şərqdə iğnələmə prosedurum bir çox sağlamlıq problemlərini sağaltmaq üçün istifadə olunur. In the West, the treatment is often used to relieve headaches, toothache and back pain and to treat depression, asthma, stress, high blood pressure and anxiety. Qərbdə isə bu proseduru edirlər ki, baş ağrılarından, diş ağrılarından, bel ağrısı, depressiyanı aradan qaldırmaq, astma, stres, sonra yüksək qan təzyiqi və anxiety, narahatlığı aradan qaldırmaq üçün, heyecan aradan qaldırmaq üçün istifadə olunur. Many sports people have experimented with acupuncture when they get injured. Bir çox idmançılar da zədələnəndə iğnələmədən istifadə edirlər. Martina Hingis, the famous tennis player, cured his wrist injury through the treatment. An English Premier Division football club employs an acupuncturist to keep its team in good physical condition. Məşhur tenis oyuncusu Martina Hingis deməli, biləyi zədələnəndə bu müalicədən istifadə eləmişdi və İngiltərə Premier Diviziyası futbol klubu həmişə, yəni öz komandasında bir akupunkturist saxlayır da işçi kimi ki, hansısa fiziki problemlər əmələ gələndə onunla məşğul olsun. The Queen of the United Kingdom is also interested in acupuncture, but she doesn't use the treatment herself. She and many of her family members use other types of alternative treatment to keep them healthy. Birləşmiş Krallığın kraliçası da akupunkturlə maraqlanır. Amma o özü bundan istifadə eləmir iğnələmədən. O özü və onun ailə üzvləri başqa cür olan xalq təbabəti formalarından istifadə edirlər.
Finally, if you do decide to visit an acupuncturist, it's important that you check that they are qualified. Ve sonunda onu deyək ki, əgər dəqiq qərara gəlməsən ki, akupunkturistə baş çəkəsən, gərək onun qualified, yəni mütəxəssis olub-olmadığını biləsin. Bu cümlədə do barədə demək istəyirəm. Cümlə sual cümləsi deyil, inkar cümləsidir, təsdiq cümlədir. Bəs niyə do decide, yəni əsas fieldin əvvəl niyə do verilibdir? Buradakı do emphatic do adlanır. Yəni cümlədə fiili vurğulamaq üçün istifadə, emfatikləşdirmək üçün istifadə olunur. Bax, 8-ci sinif dərsliyində bu məsələ var. Emphatic do. In the past, some people have experienced allergic reactions and broken needles. Keçmişdə, yəni qeyri mütəxəssis olan həkimlərin ucubatından bəzi insanlar bu iynələmə prosedurundan allergiya reaksiyası veriblər və ya iynələr qırılıb qalıbdır dərisində. Burada bir bitki barədə maraqlı fikir var. That the nightshade is a highly poisonous plant that was often used in small amounts as a medicine. The tomato is its close relative. Deməli, ölümcül xanım otu, nightshade xanım otudur. Belə axtardım, tapdım. Bu çox yüksək səviyyədə zəhərli bir bitkidir ki, that was used, görürsünüz, keçmişdə verilibdir ki, yəni keçmişdə çox az miqdarda dərman vasitəsi kimi istifadə olunurdu. Və bitkilər aləmində onun yaxın qohumu da pomidor hesab olunur. Belə deyək də, başqa da Google-da belə tapdım ki, badımcan kimilər fəsiləsinə aiddir. A generation of couch potatoes. Couch potato, tembel. Tembellər nəsli. Lots of teenagers have posters of their sports hero on their bedroom wall. Bir çox yeniyetmələrdə, yeniyetə otan divarlarında sevimli idmançıların şəkli var, poster, plakatı var. But do they follow the healthy example set by these athletes? Amma onlar həmin bu idmançıların verdiyi o nümunə kimi var. Onu yəni izləyirlər, o nümunə ilə gedirlərmi? British parents are worried that young people are not as fit and healthy as in the past. Britaniyada valideynlər narahatdırlar ki, indiki gənclər keçmişdəki gənclər kimi sağlam və formada deyillər. Why is this? Nəyə görədir bu? According to the British Heart Foundation, 13 to 15 year olds are spending too much time doing sedentary activities such as watching TV or playing computer games. Sedentary oturaq deməkdir. Britaniya ürək fonduna əsasən 13-15 yaşlı insanların əksəriyyəti, yəni vaxtının çox hissəsini oturaq işlərlə keçirirlər, məsələn, televizora baxmaq, kompüterdə oyun oynamaq. A special report describes a generation of couch potatoes, young people sitting around at home, grown up in their bedrooms, traveling by car, and they are in serious danger of heart disease as they get older. Xüsusi report, yəni verilən göstəricilərə əsasən belə bir şey anlaya bilərik ki, artıq tənbəllər nəsli yetişir couch potato, tənbəllər deyə bilərik və ya belə hərfi tərcümə olunda divan kartofu çıxır, yəni ki, həyatını divanda keçirən insanlarda. Yəni, bu demək ki, gənc insanlar evdə oturur, öz yataq otaqlarında böyüyür, illərini keçirir. Səyahət edən ki, yəni ancaq maşında gedib gəlirlər harasa və onlar yaşlandıqca ürək problemi təhlükəsi ilə üzləşirlər. Is this their fault? Bu onların günahıdır mı? Are young people lazy? Gənclər doğrudan mı tənbəldirlər? Many parents don't allow their children to play outside or walk to school by themselves. Bir çox valideynlər icazə vermirlər ki, uşaqları çöldə bayırda oynasınlar, məktəbə özləri getsinlər. I ring my dad on my mobile and he picks me up from the station. Mən atama zəng eləyirəm mobil telefonla, o da gəlir məni dayanacaqdan götürür, yəni evə aparır da. It's a 10-minute walk from home, but he thinks it's dangerous, says 14-year-old Carrie. Demək, 14 yaşlı Carrie deyir ki, məktəbdən evimizə 10 dəqiqəlik piyada yoldur. Amma atam düşünür ki, bu təhlükəlidir. Some teenagers blame their overprotective parents for making them unhealthy.
Bəzi yeni yetmələr isə həddən artıq qoruyucu timsalında olan valideynlərini günahkar görürlər ki, onların ucbatından biz artıq xəstə oluruq, sağlam olmuruq. It's certainly becoming more difficult to encourage young people to have an active life and protect their hearts. Artıq çətin bir işə çevrilibdir gənc insanları aktiv həyata sürükləmək, onların ürəklərini xəstəlikdən qorumaq. Həqiqətən müşkül məsələyə çevrilib. In recent years, schools have spent less time on sports. Son illərdə məktəbdə də idmana daha az vaxt ayrılır. My mom did lots of hockey and netball at school, but we didn't have time for that this year because we had so many exams to prepare, says Ben 16. Demə 16 yaşlı Ben deyir ki, mənim anam məktəbdə oxuyarkən çoxlu hockey oynayırdı, netball oyunu oynayırdı. Amma indi biz bunları eləyə bilmirik, çünki o qədər hazırlaşmalı imtihanlarımız var ki. In 100 years, diseases that keep people today will be cured. 100 ildən sonra, bugünkü vəziyyətdə insanları öldürən xəstəliklər 100 ildən sonra artıq sağala bilən xəstəliklər olacaq, müalicə oluna bilən. Air travel will be more affordable and most families will be able to travel abroad even every weekend. Hava ilə səyahət etmək, yəni təyyarə uçuşları daha ucuz olacaq və bir çox ailələr hər həftə sonu harayasa səyahət edə biləcəklər. Most of the energy will come from the sun, not oil. Enerjinin çoxu günəşdən alınacaq, neftdən yox. Most families will own a robot. Bir çox ailələrdə robot olacaq. Some robots will have rights, such as the right to own a property. Bəzi robotların hətta hüquqları da olacaq, məsələn, öz əmlakının olması hüququ. The earth will be overpopulated and we will have to live underwater. Yer kürəsi həddən artıq insanlar tərəfindən məskunlaşdırılmış, yəni insan sıxlığına məruz qalacaq. Our population insan sıxlığıdır və biz su altı, yəni dünya qorumalı olacaq özümüzə. The natural resources on the earth will be exhausted and we will have to abandon the planet. Yer kürəsində təbii resurslar tükənmiş olacaq və biz planeti tərk edib getməli olacaq. People will be able to record and play their memories. İnsanlar öz xatirələrini harasa yazdırıb, sonra yenidən o xatirələri oxudura biləcəklər. Yəni video kimi. Wars will be fought by remote control through digital way. Müharibələr deməli digital yolla, yəni rəqəmsal yolla uzaqdan uzağa idarə olunacaq. Burada qarışqalar barədə bir qeyd var. One type of ant travels as an army. Deməli qarışqanın bir növü var ki, onlar həmişə arası gedəndə, yəni bir dəqiqə. Ordu kimi gedirlər. Millions of army ants move in lines that look like rivers of ants. Milyonlarla qarışqa ordu kimi ard-arda bir xətt üzrə gedirlər. Bu da sanki qarışqa river, qarışqa çayına oxşuyur. Qarışqa selidir sanki. These ant armies weigh so much that they can knock over trees and even break down large animals which they then eat. Bu qarışqa ordusu, ordular o qədər çoxdur, o qədər ağır olur ki, hamısı birlikdə. Onlar hətta ağacı da yeri yıxa bilərlər. Heyvanı da yeri yıxa bilərlər. Sonra da o heyvanı yeyirlər. Hə, burada mətndə ifadələr var. Onları qoymalıyıq cümlələr tamamlasın. Demə, an interesting place to visit while you are staying in England is Woburn Safari Park. İngiltərədə qalırsansa, yəni İngiltərədəsənsə, gedəcəyin maraqlı yerlərdən biri də Woburn Safari Parkıdır. This is a place where you can see exciting wild animals as you drive around the park, but it's not a zoo because the animals do not live in cages. Bu yer, yəni, ekzotik vəhşi heyvanları görmək üçün gözəl bir yerdir. Yəni, parkda maşın sürərkən baxırsan. Amma bu, zoopark deyil, çünki heyvanlar burada qəfəsdə deyirlər. The animals are actually living in a large piece of English countryside.
Heyvanlar əslində, yəni sahillikdə yaşayırlar, yəni açıqlıqda yaşayırlar. Və bura harda yerləşir? Only an hour away from the center of London, yəni London mərkəzindən bir saatlıq məsafədə yerləşir. And about the same distance from the country's second city, Birmingham. Və deməli Londondan sonra ikinci böyük şəhər olan Birmingham şəhərindən, yəni demək olar ki, elə eyni məsafədədir. Yəni Londondan Birmingham'dan bir saatlik mesafede yerleşir. Woburn Safari Park is a great place to go for a day out because you can see lots of exciting animals. Yani Woburn Safari Park'ı çok güzel bir yerdi istirahat günü geçirmek için. Çünkü burada çoklu exciting animals, biri heyecan verici, maraqlı hayvanlar görürük, egzotik hayvanlar görürük. Burada da yəqin yazılacaq ki, it opens at Easter each year, yəni hər il Pasxa bayramında açılır. And you are not taken around in a coach, you can actually take your own car around a special route that takes you to the parts of the park where the animals live. Və burada sən coach, yəni ki, avtobusla gəzdirmirlər də, sən əslində öz maşınınla minib gedib orada xüsusi bir yol var, route, yəni müəyyən marşrut yolu var ki, ondan gedirsən və orada yəni heyvanlara, onların yaşadığı mühitə belə baxırsan təbii formada. There are animals from all over the world, including lions, tigers, giraffes, elephants and monkeys. Orada dünyanın hər tərəfindən olan heyvanlar var. Məsələn, nələr? Şirlər, sonra tigers, pələnglər, zürafələr, fillər, meymunlar. There are some rules, of course, both for your own safety and həm sən and to protect the animals. Deyir ki, müəyyən qaydalar var ki, təbii ki, both hər iki tərəf üçün, həm sənin safety, təhlükəsizliyin üçün, həm də heyvanların təhlükəsizliyi üçün. You cannot walk around the park, for instance, and you have to keep your doors and windows closed at all times. Orada piyada gəzmək olmaz bu parkda, qətiyyən. Maşında qalmalısın, maşının qapılarını, pəncərələrini də qapalı saxlamalısın. Oh, and you are not permitted to have a picnic in the area where the animals live. Və təbii ki, heyvanların orada gəzib dolaşdığı yerlərdə qətiyyən piknik eləmək olmaz. Qadağandı. So, if you are interested in visiting the park, Easter cümləsi burada lazım idi, aprel. Deyir, Easter də açıq olur, usually around the beginning of April, and you can visit until October the 30th. Yəni, aprelin əvvəllərində, Pasxa bayramı ərəfəsində açılır, oktyabrın 30-na qədər də davam edir. August is the busiest time, of course, and you might see more people than animals if you go there. But May or September are a good month to visit the park. Avqust burada ən qızğın vaxtı və təbii ki, avqust vaxtı ora getsən, heyvandan çox deyir, insan görəcəksən orada və təbii ki, bu da yəni, xoşa gəlməz bir şeydir də. Amma May və sentyabr ayları ən gözəl getmək üçün vaxtı. And when you have completed your tour to the safari park, there are other things to do at Woburn. Və əgər yəni safari parkı gəzib dolaşıb bitirdinsə, Woburn'da edə biləcəyin başqa şeylər də var. For young people, gənclər üçün playground sözü var idi. Nəsə uşaqlar? There is a children's playground. Balacalar üçün children's playground var. Uşaqlar üçün, deməli, uşaq meydançası. And an education center, which has information about the animals. Burada həm də, yəni, deməli, öyrədici bir mərkəzdə var ki, orada heyvanlar barədə məlumat da verirlər. And everyone will enjoy visiting the gift shop where you can buy all sorts of interesting souvenirs of your visit. Və təbii ki, orada hədiyə dükanları da var ki, yəni buradan xatirə saxlamaq üçün maraqlı suvenirlər də ala bilərik. Növbəti mətnimiz, it had always been our dream to travel to Southern Africa and we had made a lot of plans for our trip. Cənubi Afrikaya getmək həmişə bizim böyük arzumuz olubdu və artıq, yəni, ora səyahət üçün çoxlu planlar etmişdi. I wanted to take a lot of wildlife photographs,
So my friend recommended me to take two cameras. Mən istəyirdim ki, orada heyvanat aləmindən çoxlu şəkillər çəkəm. Ona görə də mənim dostum mənə məsləhət gördü ki, iki dənə kamera götürüm. When we arrived in Namibia, I saw that I had lost one of the cameras. Luckily, I found it later. Namibia'ya çatanda gördüm ki, kameramı birini itirmişim ama xoşbəxtlikdən sonra tapdım. The next day we started out on our safari with tour. Demek növbəti günü, çatdığımızın sabahsı günü biz turumuza safari parkından başladıq. By the end of our tour, we had seen some amazing things. Yani turumuz artık sona çatanda çok güzel, esrarengiz şeyler görmüştük. One time, when we stopped to take pictures, we were only a few feet away from a cheetah. Amazing. Bir defa ise şekil çekmeye için dayananda biz bir cheetah'dan bir neçe feet uzunluk mesela bir neçe metre uzaklıktaydık. Bu çok mühteşem idi. We didn't bother animals at night. Gece vakti hayvanları getiren rahat etmirdi. However, we heard their various calls and other noises outside our tent every night. Yani rahat etmemize bakmıyoruz. Biz her gece yani kurduğumuz alaçıktan onların çağırış seslerini, ses küylerini eşitirdi. At first, I was afraid of the sounds, but not by the end of the trip. Evvelce bu ses küyden korkurdum ama yani artık gezintimizin sonlarına yakın korkmadım. It was really the most incredible trip I have ever taken. Bu hakikaten de indiye kadar yaşadığım en güzel seyahatiydi. Növbəti mətnimiz ağaclar barədədir. Have you ever entered a tropical rainforest? Ne varsa tropik meşede olmasın o zaman. It's a special dark place, completely different from anywhere else. Bu elə bir yerdir ki, çox xüsusidir. Her tərəfdən tamamilə fərqli, qaranlıq bir yerdir. A rainforest is a place where the trees grow very tall. Deməli, tropik meşə elə bir yerdir ki, orada ağaclar həddən artıq uzun olur. Millions of kinds of animals, insects and plants live in the rainforest. Milyonlarla heyvan, həşərat, bitki növü bu meşələrdə yaşayır. It's hot and humid in a rainforest. Cəngəllik, belə cəngəllik də deyə bilərik də, isti və nəmişlik olur. It rains a lot in the rainforest, but sometimes you don't know that it's raining. Burada çok yağış yağır. Ama bazen hiç bilmirsən yağış yağdığını. The trees grow so close together that the rain doesn't always reach the ground. Ağaclar o kadar birbirine yakın bitir ki hiç yağış yani torpağa gelip düşmür. Rainforests make up only a small part of the earth's surface, about 6%. Cəngəllikler yer kürəsinin yani torpaq örtüyünün çox az hissəsini təşkil edir, ancaq 6%-ni. They are found in tropical parts of the world. Bu cəngəllikler dünyanın tropik ərazilərində ancaq görünə bilər. The largest rainforest in the world is the Amazon in South America. Ən büyük cəngəllik meşə isə Cənubi Amerika'da, Amazonya'dadır. The Amazon covers 1.2 billion acres or almost 5 million square kilometers. Deməli, akr ölçü vahididir. Amazon meşələri 1,2 milyard akr ərazini əhatə edir. Bu da demək olar ki 5 milyon kvadrat kilometre bərabərdir. The second largest rainforest is in Western Africa. İkinci ən böyük, bundan sonra ikinci ən böyük cəngəllik sahəsi isə Qərbi Afrikadadır. There are also rainforests in Central America, Southeast Asia, Northeast Australia and the Pacific Island. Bundan başqa harada var? Mərkəzi Amerikada, Cənub Şərqi Asiyada, Şimal Şərqi Avstraliyada və Pasifik adalarında. Rainforests provide us with many things. Cəngəllikler bizi bir çox şeylerden təmin edir. In fact, the Amazon rainforest is called the lungs of our planet because it produces 20% of the world's oxygen. Əslində, yəni fakt budur ki, Amazon cəngəllikləri dünyanın ağciyəri adlanır. Belə ki, o dünyadakı oksigenin 20%-ni istehsal edir.
One-fifth of the world's fresh water is also found in the Amazon rainforest. Yer kürəsinin içməli suyunun 1/5 hissəsi Amazon cəngəlliklərindədir. Furthermore, one half of the world's species of animals, plants and insects live in the Earth's rainforest. Bundan başqa, furthermore, bundan başqa. Dünyadakı heyvan, bitki, həşərat növlərinin one half, yarısı deməli, cəngəlliklərdə əmələ gəlir. 80% of the food we eat first grew in the rainforest. Bizim hal-hazırda yediyimiz qidaların, ərzaqların 80% hamısı cəngəlliklərdən yaranıbdır. Yəni, əvvəlcə orada əmələ gəlibdir. Sonra biz özümüzün küləşdirmişik. For example, pineapples, bananas, tomatoes, corn, potatoes, chocolate, coffee and sugar all came from the rainforest. Yəni, bu adını sadaladığımız ərzaq məhsulları hamısı əvvəlcə, yəni, rainforestlərdə əmələ gəlmişdi də. Nələrdir? Pineapples, ananaslar, banan, sonra pomidor, corns, qarğıdalı, kartof, şokolad, kofi, bunlar, şəkər, hamısı oradan əmələ gəlmişdi. 25% of the drugs we take when we are sick are made of plants that grow only in rainforest. Xəstələnəndə qəbul etdiyimiz dərmanların 25%, 25%-i cəngəlliklərdə bitən bitkilərdən yaradılır. Some of the drugs are even used to fight and cure cancer. Bu deməli dərmanlardan bəziləri hətta xərçənglə mübarizə üçün istifadə olunur. With all the good things we get from rainforest, it's surprising to find that we are destroying rainforest. Yəni, bu cür gözəl şeyləri, bu cür gözəl cəhətləri ola-ola biz yenə də cəngəllikləri məhv etməyə davam edirik. Bu da çox təəccüblüdür. Yəni, bu qədər xeyrini bilə-bilə məhv edirik. In fact, 1.5 acres or 6,000 square meters of rainforest disappear every second. Yəni, faktiki olaraq bir saniyədə 1.5 akır, yəni ki 6000 kvadrat metr cəngəli məhv olur bir saniyədə. The rainforests are being cut down to make fields for cows, to harvest the plants and to clear land for farms. Bu cəngəliklər nə üçün məhv edilir, nə üçün qırılır? Deməli, iri buynuzlu malqara üçün sahəliyə çevirirlər, sonra bitkiləri əkib bücəlirlər, firmaçılıq üçün istifadə edirlər. Bax, bundan ötürü qırırlar meşələr. Along with losing countless valuable species, the destruction of rainforest creates many problems worldwide. Deməli, önəmli, çox dəyərli olan heyvan bitki növlərdən məhv etməkdən başqa, along with bundan başqa, meşələrin qırılması dünyaca böyük problemlər yaradır. Destruction of rainforest results in more pollution, less rain and less oxygen for the world. Cəngəlliklərin qırılması dünyadakı nə problemlərə səbəb olur? Çirklənmənin artması, yağıntının azalması, oksigenin azalmasına səbəb olur. Burada interesting to know var. Rainforests are being cut down or burned at an alarming rate. Alarming rate, yəni həyəcan verici səviyyədə, həyəcanlı vəziyyətdə, yəni maksimal səviyyədə, yəni bu cəngəlliklər kəsilir, yandırılır. Scientists estimate that every day a rainforest the size of New York City is lost. Yəni, alimlər deyir ki, bir gün ərzində New York şəhərinin ölçüsü boyda cəngəllik ərazisi məhv edilir. In 2016, National Geographic Wild TV channel prepared a documentary about the Caucasian leopard. 2016-cı ildə NatGeo National Geographic deməli Wild TV-si, Wild TV kanalı sənədli film hazırlamışdı. Qafqaz leopard bəbiri haqqında. Photographer and director Adrian Stern conducted an expedition in Azerbaijan to film the Caucasian leopard, which is endangered. Fotoqrafçı və direktor, nə deyə bilərik ona? Rejissordur, nədir? Adrian Stern
Azərbaycanda ekspedisiya təşkil etmişdi ki, Qafqaz bəbiri tərəfinə, yəni təhlükə altında olan Qafqaz bəbiri tərəfinə bir film çəksin. In a 44-minute film made in Azerbaijan, Adrian Stern traveled to our country together a group of ex together with Almaldi, with a group of experts. Bu 44 dəqiqəlik filmdə, Azərbaycanda hazırlanmış bu filmdə, Adrian Stern bizim ölkəyə bir grup ekspertlə gəlir. The group included an African pathfinder, a Russian scientist and a local leopard man, Ve bu grupla kimler daxil idi? Afrika'dan olan iz tapan, yani yolcu, Rusya alemi ve yerli ve bir mütexessisi Babaxan idi. In the film, Adrian Stern says that it was his first trip to Azerbaijan and the modern outlook of its beauty made a good impression on him. Bu filmde Adrian Stern deyir ki, bu onun Azerbaycan'a ilk gelişidir ve burada müasir outlook, yani təbiət gözəlliyi olan müasir baxış bucağı onun üzerinde büyük impression, təəssürat koydu. I had heard nothing about Azerbaijan before my visit. Gəlişimdən əvvəl Azerbaycan haqqında heç bir şey eşitməmişdim. People say that endangered leopards of Europe live in this country. Cəmaat deyir ki, Avropanın təhlükə altında olan bəbiri bu ölkədə yaşayır. I'm hopeful that local people will help me to find the leopards, said Adrian Stern. O demişdi ki, ümid edirəm ki, yerli cəmaat mənə kömək edər bu bəbirləri tapmağa. The cameras had been fixed in various locations in Hirkan Park and the team could get some pictures of the Caucasian leopard in the end. Deməli, Hirkan Parkının müxtəlif lokasiyalarında kameralar quraşdırılmışdı və sonunda axır ki, Qafqaz bəbirinin şəklini çəkə bildilər. The crew had the meeting with Leyla Aliyeva, the founder of the head of IDM, yani International Dialogue for Environmental Action, and they were informed about the work that IDEA does to restore the leopard's population. Deməli, bu heyət Leyla Aliyeva ilə də görüşdüm. Leyla Aliyeva da IDEA təşkilatının abonesi idi. Yəni beynəlxalq ətraf mühit hərəkatı dialoqunun abonesi idi və onlar bu ideya təşkilatının gördüyü işlərdən, bu bəbir sayının bərpa olunması yolunda gördüyü işlərdən məlumatlandırıldılar. Leopard is a priceless treasure of our country. Bəbirlər bizim ölkəmizin qiymətsiz, qiyməti ölçülə bilməz bir xəzinəsidir. With the help of IDM, we can protect leopards and involve other countries and organizations in their protection. İdeyanın kümək sayəsində biz bəbirləri qoruya bilərik və onların qorunmasında digər ölkələri və təşkilatları cəlb edə bilərik. Our primary goal is to rescue these leopards, said Leyla Avliyeva. O demişdir ki, bizim əsas məqsədimiz bu bəbirləri xilas etməkdir. Bununla da yönetimiz bitdi.